qısaca bir şərhini verə bilərsiniz mi? Nə baş verir? Əlbəttə Əvəz bəy, amma icazənizlə bu tərtər işinə cəmiyyətdə münasibətə bir balaca ekskurs edəyəm. Buyurun. Çünki bu çox vacib məsələdir. Ümumiyyətlə, tərtər qətliamı və lovğalıq kimi çıxmasın, özündən müştəbihlik kimi çıxmasın, bu cinayətə iki adı mən vermişəm ilk dəfə. Tərtər qətliamı adını və əsrin cinayəti adını. Yəni, əsrin cinayəti mənim yazılarımın başlığıdır, tərtər cinayəti ilə bağlı ilk yazılarımın. Tərtər qətliamı ifadəsi də heç xoşlarına gəlmirdi və bu cinayətkar çətəni müdafiə edən insanlar bəzən efirdən etiraz edirlər ki, bu yanlış ifadədir. Amma bu ən yerinə düşən ifadədir. Ona görə ki, sözün həqiqi mənasında bu qətliamdır, bunun başqa adı yoxdur. Onun miqyasına görə, törədilmə metodlarına görə, vəhşilik dərəcəsinə görə, insan qüruruna, ləyaqətinə, alçaldıcı münasibətinə görə və bu cinayətin baş verməsinin, bax, bu miqyasda baş tutmasının səbəblərindən biri o olmuşdu ki, vaxtı ilə cəmiyyət bu hadisələrlə bağlı sistemli və institusional şəkildə dezinformasiya olmuşdu. Və burada da çox mühüm rolu sosial media oynamışdı. Çünki sosial mediada bu istiqamətdə fəaliyyət göstərən və sistemli şəkildə bir əməliyyatın tərkib hissəsi kimi fəaliyyət göstərən həmin o əlaltılar, yəni bu öhdəliyi üzərinə götürmüş agenturanın həmin şəbəkəsinin, həmin o segmenti, sosial media segmenti çox mühüm iş görmüşdü. Xüsusilə də deməli, Fədai Az saytının vasitəsilə Facebookda açılmış hərbi xəbərlər demək, səhifəsinin vasitəsilə bu hərbi xəbərləri açan bu səhifəni Tofiq Şahmuradov olubdu və onun da özünün etirafına görə, özünün yazdığına görə, mən də onun yazdığı da saxlanmaqdadır. Ona məsləhət görən Nazim Bayramov olub. Nazim Bayramov Rusiyanın Baş Kəşfiyyat İdarəsinin zabitidir, kəşfiyyatçısıdır. 93-cü il iyun qiyamında fəal iştirak etmiş şəxsdir. Azərbaycan prezidenti qvardiyasının silahsız əskərlərinin, hərbiçilərinin Gəncədə avtobusda güllə baran edilməsidir. Surət Hüseynovun adamlarını. Bəli, Surət Hüseynov, hələ məlum deyil, o Surət Hüseynovun adamı olub, ya Surət Hüseynovun adamı, bu da böyük sualdır. Surət Hüseynov səyin biri idi, atmışdılar orada, istifadə edir. Belə agentlər, təsir agentləri işləyirdi orada. Bundan sonra 94-cü ildə növbəti qiyama cəhd zamanı Gəncədə bilirsiniz, cəhd olmuşdu Surət Hüseynovun. Onda tutulub, 10 il həbs cəzası alıb, sonra müəmmalı şəkildə buraxılıb və gedib dövlət çevrilişinə cəhdlə mühakim olunmuş adam 16-cı ildə qayıdıb gəlib Azərbaycanda aprel döyüşlərində iştirak edib. Çox maraqlıdır, elə deyilmi? Çox maraqlıdır, bəli. Bundan sonra 20-ci ildə aprel döyüşlərində iştirak edib və həmin döyüşlərdə o bir video paylaşmışdı. Necə ermənilər Ağdərədə bizim ordu hissələrini, mən üzr istəyirəm bu ifadəyə görə, qırırlar, sadəcə olaraq qırırlar və özü də fəxrlə yazır ki, öndə gedən komanda qərargah maşınında gedən budur. Onun maşınını vurmurlar ermənilər. Amma bunun arxasında gələn, dəstəklə gələn hərbiçilərimizi bilirsiniz, orada çox ağır itkilərimiz olur. 20-ci ilk günlərində. Aprel döyüşlərində də? Yoxsa 20-ci il döyüşlərində? Hə, 44 günlük müharibədə, hə. 44 günlük müharibədə də, aprel döyüşlərində də. Mən onda Nazim Bayramova yazdım ki, açıq bunu Facebookda yazdım ki, dedim ki, bəs səni vurmayıblar, təbii də qəro agentini niyə vurmalıblar ki, sən o uşaqlara barıb təliyə salırsan. Və sonra onun üstünə gedəndə mən dövlətə də xəbərdarlıq elədim, açıq xəbərdarlıq elədim mediyadan ki, bu adamı tutub saxlamaq lazımdır, bunun qaçmağına imkan vermək olmaz. Onu qaçırdılar, apardılar, Rusiyada Müdafiə Nazirliyinin Burden qadına mərkəzi hospitalında nəsə bir əməliyyat keçirdik, Moskvadakı mənbələr deyir ki, o hal-hazırda Moskvadadır. Deməli, o səhifənin açılmasının təşəbbüskarlarından biri Nazim Bayramov olub, ikincisi ehtiyatda olan zabit, mənim eləsini zabit deməyə dilim gəlmir, Tərlan Eyvazov olubdur.
Və bu gün də Tərlan Eyvazov aktiv şəkildə tərtər qatillərini müdafiə eləməkdə və tərtər qətliamını ifşa edənlərə hücum etməkdə davam eləyir. Bu da təsadüf deyil. Amma mən hesab edirəm ki, bütün bu məsələləri istintaq araşdırmalıdır. Xüsusi xidmət orqanlarına aid olan hissəni isə xüsusi xidmət orqanları araşdırmalıdır. Və orada aid olan hissə də var. Tərtər qətliamını bu cür mütəşəkkil şəkildə hazırlayıb həyata keçirmək, Əvəz bəy, bu Azərbaycan hərbiçilərinin ağlının məhsulu deyil. Bu institusional olaraq Rusiyanın mərkəzlərində, o cümlədən Baş Kəşfiyyat İdarəsi, o cümlədən Baş Kəşfiyyat İdarəsinin tabi olduğu Rusiya Silahlı Qüvvələri Baş Qərargahının analitik mərkəzlərinin hazırladığı qətliamdır, bu test idi Azərbaycan. Yəni Rusiyadır da, bunu eləyən Rusiyadır. Bir mənalı şəkildə Rusiyadır. İkinci söhbət yoxdur. Nəzməddin Sadıqov Rusiyanın adamı, Xanlar Vəliyev Rusiyanın adamı, Rüstəm Usubov Rusiyanın adamı. Zakir Qaralov, hamısı. Zakir Qaralov, Zakir Həsənov, bunlar hamısı Rusiyanın adamlarıdır və bu cinayət bu hibrid müharibənin tərkib hissəsidir Azərbaycan dövlətinə qarşı. Onlar bilirdilər ki, Azərbaycan gec-tez torpaqlarını işğaldan azad eləyəcək, yəni ruslar bilirdilər bunu. Onlar bilirdilər ki, gec-tez Türkiyə Cənubi Qafqaza gələcək və onun təbii müttəfiqi Azərbaycandır. Və ona görə bunlar Azərbaycan ordusuna böyük məğlubiyyətlər hazırlayırdılar və məğlubiyyətin də arxasında Rusiyanın həm də geosiyasi marağı dayanırdı. Tərtər işğal olunmalı idi ki, Rusiya sülh məramlıları gəlib coran boya çıxsın və bununla da Gəncə dəhlizini nəzarətə götürsün. Baxın, Əvəz bəy, mən müharibə başlamaq ərəfəsində çox tez-tez bu dəhlizlərdən danışırdım. O zaman demək olar ki, dəhlizlər haqqında danışan yeganə şəxs mən olmuşam və bu sosial mediadakı bu, üzr istəyirəm, bəlkə siz bu ifadəni bilərsiniz, bir latayır sözü var da, bilirsiniz. Hə, latayır. Ağızda boş, avara-avara danışan, boş boğaz, küçə tərbiyəli adamlar məni məsxəriyə qoyurlar, bu debillər. İndi baxın nə qədər kartlar açılıbdır. Rusiya gəlib, dəhliz söhbət edir Azərbaycanlı. Ancaq dəhliz söhbəti. Şimal-Cənub dəhlizi. Şimal-Cənub dəhlizi nədir? Böyük şərq-qərb dəhlizini kəsmək üçün yoldur. Yaxın şərqə çıxış üçün. Və ona görə Rusiya Azərbaycanda Gəncə dəhlizini götürməli idi. Gəncə dəhlizi Şimal-Cənub dəhlizinin mühüm bir parçasıdır. Məhz buna görə də Gəncə dəhlizinin bir nöqtəsi olan, belə deyək, şərt olaraq, qərb nöqtəsi, şimal qərb nöqtəsi olan Tovuzda hücumlar başladı və növbəti mərhələ sentyabrda dəhlizin bu birisi başında Tərtərdə başladı. Diqqət yetirirsiniz. Bəli. Yəni, İki Tərtər qətliyamının, bəli, törədilməsinin səbəbi Azərbaycanın məğlubiyyətini təmin etmək idi. Həmin o 20-ci il vətən, ikinci vətən müharibəsində. Və bütün bu əməliyyətdə iştirak etmiş şəxslərin arasında təsadüfi adam yoxdur. Bunların hamısı Rusiyanın etibarlı agentura şəbəkəsinin üzvləridir. Bunların hər biri öz vəzifəsini yerinə yetirib. Bunun detallarını araşdırdıqca, mən açılın deyirəm sizə, az da olsa müəyyən xüsusi xidmət təcrübəm olub, əks kəşfiyyat təcrübəm. Bilirəm kəşfiyyatlar necə işləyir, bilirəm necə fəaliyyət göstərirlər, hansı metodlardan istifadə edirlər. Bundan sonra Şərq-Qərb Araşdırmalar Mərkəzinin rəhbəri kimi həmişə bu işlər diqqət mərkəzimdə olub. 8 il Eldar Mahmudov çətəsindən dava aparmışam. Amma bu əməliyyatın incəliklərini, onun zərgər dəqiqliyindən hazırlanmasını, post əməliyyat dövründə hansı addımların atılmasını gördükcə mən təəccüblənməyə bilmirəm. Çox yüksək səviyyədə hazırlanmış bir təxribatdır. Çox detallı və dəqiqliklə hazırlanmış bir müharibə elementidir. Dediyim kimi, hibrid müharibə. Niyə deyirəm hibrid müharibə? Ona görə ki, hibrid müharibənin önəmli hissələrindən biri 5-ci kolon vasitəsilə ölkənin müdafiə qabiliyyətini sarsıtmaqdır. Burada nə daxildir? İqtisadi, mənəvi, psixoloji təxribatlar, ordu ilə əhali arasında etimadın dağıdılması,
ordunun arkasından əhalinin çəkilməsi. Birisi Əvəz bəy, 20-ci il... Valla, elə bunların hamısı da olur. Elə bu, daxili həyatda baş verənlər elə sizin dedikləri bizdə, Rəstum bəy. Buyurun. Bəli, bəli. 20-ci il savaşında Müdafiə Nazirliyi ön cəbhədəki hərbiçilərimizi ərzaqla normal təmin etməyibdir. Bugün adı çəkilməyən bir şəxs var, General Nizam Osmanov. Nizam Osmanov təminat baş idarəsinin rəisi və Müdafiə Nazirinin müavinidir. Vaxtilə 1-ci korpusun komandiri olubdu və 1-ci korpusda baş verən bütün eybəcərliklərin günövrəsini bu adam qoyubdu. Azərbaycan ordusu, Azərbaycan xalqının dəstəyi hesabına qalib gəldi, Əvəz bəy. Bəli. Bu o xalqdır ki, bu qızının cehizini belə əskərə göndərdi ki, əskər üşüməsin, qarda, boranda döyüşə bilsin. Evinin son tikəsini, yadınıza gəlir o cırıq ayaqqabı ilə pensiyasını əskərə, orduya, yardıma göndərən qoca. Bəli. Bunların məhz Azərbaycan əskəri, Azərbaycan hərbiçisi Erməniyə seksual xidmət göstərir ittihamı və bu ittiham da biz dəfələrlə bu barədə danışmışıq. Rəsmi sənədlərdə öz əksini tapıb. Hərbi prokurorluğun 3 may 2017-ci il tarixli cinayət işi açılması barədə qərarında öz əksini tapıbdır. İndi mənə deyim, bunlar xəyanətkardırlar, xəyanətkar deyirlər. Bunlar xarici kəşfiyyata işləyiblər, işləməyiblər. Bugün Fəzail Ağamalı maraqlı bir açıqlama verib. Bəli, deputat Fəzail Ağamalı. Bəli. Mən birincisi özündə cəsarət tapıb bu məsələ ilə bağlı münasibət bildirən bütün dövlət rəsmilərinə, o cümlədən də iş növbədə millət vəkillərinə, deputatlara mən təşəkkür edirəm. Mənim bildiyim bu məsələ ilə bağlı Fazil Mustafa danışıb, Vahid Əhmədov danışıb bir neçə dəfə, Fəzail Ağamalı ikinci ya üçüncü dəfədir danışır. Mən başqa deputatları da bu nümunəyə davam etdim. Hamısı danışmalıdır, hamısı bu millətin deputatı deyil mi? Bəli, bəli, bu dövlətə qarşı törədilmiş, dediyim kimi, hibrid savaşın bir elementi olub, bu dövlətə qarşı törədilmiş, bu təkcə hansısa hərbiçilərə qarşı, hətta hərbi birləşməyə qarşı deyil, bu Azərbaycan xalqının, Azərbaycan dövlətinin mövcudluğuna qarşı törədilmiş bir cinayətdir və bu cinayət cəzasız qalmamalıdır.